Azerbaycan dilinde danışan kitablar. Bilmirdi bu canlı kitap ne deyilən şeydir. Çok güzel bir layihədir. NAR şirkətinə mən təşəkkür edirəm. Cəmiyyət qarşısında da öhdəliyimiz var. Dünya ve Azerbaycan ədəbiyyatının inciləri. Çox əsərlər səsləndirmiş dünya Azerbaycan ədəbiyyatı. Radyon telefonu susmur ki, davam edin. Həqiqətən böyük zövq aldı. İndi səsli təqdim olunur. Ucu bucağı yox məmləkətlərə sənin kimi bir kör, benim kimi bir topal müsəllət olmazdı. Evin sözündə saat 14:40-da. Gündəmlə səsləşir mi, ayaqlaşır mı? Mən sizə deyim ki 90% ayaqlaşır. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti.